İyunun 22-sində Azərbaycan Respublikasının baş naziri Əli Əsədov Bakıda rəsmi səfərdə olan Qazaxstan Respublikasının baş naziri Alixan İsmailov ilə görüşüb. Hökumət başçıları əvvəlcə tək-tək görüş keçiriblər. Görüş zamanı iki tərəfli gündəlinin aktual məsələlərinə toxunulub. Sonra baş nazirlər Əli Əsədov və Alixan İsmailov ilki ölkənin nümayəndə heyətlərinin iştiraki ilə görüşü davam etdiriblər. Görüşdə Alixan İsmayilovun Qazaxstanın baş naziri vəzifəsinə yenidən təyin olunduqdan sonra ilk xarici səfərini Məz Azərbaycanə etməsindən məmnunluq ifadə olunub. Qeyd edilib ki, ötən il Azərbaycan və Qazaxstan arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyi ilə əlamətdar olub. Bu illər ərzində iki ölkə bütün sahələrdə konstruktiv dialoq və qarşılıqlı faydalı əməkdaşlığın qurulmasına nail olub vurgulanıb ki prezidentlər İlham Əliyev və Kasım Jomart Tokayevin birgə səyləri ilə Azərbaycan-Qazaxstan strateji tərəfdaşlığı bu gün bütün istiqamətlər üzrə inkişaf edir və geniş miqyaslı xarakter daşıyır. Tərəflər iki ölkənin səmərəli əlaqələrinə yüksək səviyyəli qarşılıqlı səfərlərin və görüşlərin böyük töhfə verdiyini qeyd ediblər. Azərbaycan prezidentinin cari ilin aprelində Qazaxstana uğurlu rəsmi səfəri bunun növbəti təsdiqi kimi qiymətləndirilib. Qazaxstan prezidentinin işğaldan azad edilən Füzuli şəhərində uşaqlar üçün Kurman Qaza adına yaradıcılığın inkişafı mərkəzinin inşası təşəbbüsünə görə minnətdarlıq ifadə olunub. Qeyd edilib ki, Azərbaycan və Qazaxstan arasında əməkdaşlığın əsas istiqamətini ticarət iqtisadi əlaqələr təşkil edir. Tərəflər 2022-ci ildə ömtə əvriyyəsinin əhəmiyyətli şəkildə təxminən 4.5 dəfə artaraq 600 milyon dollar həddinə çatmasından məmnunluq ifadə ediblər. İki ölkənin iqtisadi inkişaf səviyyəsi və potensialı nəzərə alınmaqla, yeni göstəricilərə nail olmaqdan ötrü bundan sonra da birgə səylərin ortaya qoyulacağına hazırlıq təsdiqlənib. Ticarət iqtisadi əlaqələrinin inkişafı məsələlərinin həllində birgə hökumətlər arası komissiyanın rolu qeyd olunub. Nəqliyyat logistika əlaqələrinə prioritet əhəmiyyət verilməsi vurğulanıb. Transxəzər beynəlxalq nəqliyyat marşrutunun əhəmiyyəti xüsusi qeyd olunub. Ötən il Azərbaycan və Qazaxstan arasında yük daşımalarının ümumi həcminin təxminən 3 dəfə, tranzit yük daşımalarının isə 3.2 dəfə artmasından məmnunluq ifadə edilib. Orta Dəhliz üzrə yüklərin nəqlinin artırılması üzrə dövlət başçılarının təapşırıqlarının hökumətlər xətti ilə təminatının tərəflərin qarşılıqlı bağlılığı təsdiqlənib. Baş nazirlər neft-qaz sahəsində əməkdaşlığın müsbət məcrada inkişafını vurğulayıb. Qazaxstan neftinin cari ildə Azərbaycan vasitəsilə 3-cü ölkələri bazarına tədarükə başlanmasını məmnunluqla qeyd ediblər. İki ölkənin kənd təsərrüfatı, mədəni humanitar və digər sahələrdə qarşılıqlı əlaqələrinə müsbət qiymət verilib. Hökumət başçıları həmçinin bir sıra digər sahələrdə, o cümlədən yüksək texnologiyalar, telekommunikasiyalar və bərpa olunan enerji sahələrində qarşılıqlı faydalı əməkdaşlığının inkişaf perspektivlərini müzakirə ediblər. Azərbaycan və Qazaxıstan arasında danışıqların yekunlarına görə növbəti sənədlər imzalanıb.